Salam Ölüşüm. Salam salam kardeş, necəsən? Sağ ol, sən necəsən? Salam olsun. Nəfər görürəm amir. Əla. Yaxşı, çox sağ ol, Allah razı olsun. Sağ ol. Orada bəzi ustalar deyirlər ki, termoaqlayı tərifləyirsən, daşı işləyirsən. Bax, yəni demək istəyirəm ki, onlara. Hə. Bu termoaqlayı deyir ki, bu daş aqlayıdır. Bax, gözü daş aqlayıdır. Bəli. Təbii aqlayıdır. Mərəzə aqlayı. Həqiqətən mərəzə aqlayıdır. And olsun ki, mərəzədən gəlir. Bəli. Mərəzənin Sədəf kəndindən gəlir bu aqlayı. Bəli. Bəli. Qobustan Ali Sədəf kəndindən gəlir. Aha. Əmmin daşıdır. Yuxarı da göstər, termoaqlayı da bax odur. Ha. Yəni termoaqlayı pisləmirəm. Mən termoaqlayı pisləmirəm. Mən bunu pisləsəm, bir anda daş pisdi. Murad mısmırığı sallayır yerə. Bəli, bəli. Murad da... Əladır. Başa. Taş belə olur da, hə, bu deyir, qısqalamısan bura. Taş nətər olur? Taş. Ağlay belə olur. Taş. Bir dəfə vurub sökmüşük. Qısqalamısan bura. Bir dəfə vurub sökmüşük, yəni burada bu gizli bir şey yoxdur. Hə-hə. Yəni bilirsiniz ki, mənim elə bir yalandan falandan yoxdur. Yəni bir dəfə vurub sökmüşük. Bir soruşma qayb olmasın, bu əlindəki nədir? Lafatlardır, lafatlardır. Neyəsən ki o? Kəndi aparatı, pıldırlar. Hə, baş. Sağ ol, qardaş. Sağ ol, sağ ol.